Tamam dostlar, daha bir yalanı ortaya çıxarmaq üçün video çekmeye çalışacağım. Ta uşaqlıqdan bəri bizi aldatmaq üçün deyilən sözlərdən biri, hətta buna elmi bir mənbə ilə sabitləndiyini iddia edən insanlar da var. Instagramda gəzərkən bir video qarşıma çıxdı. Videoda iddia olunur ki, insan gecə boyu yatarkən ən az 3 hörümçək utduğunu iddia olunur. Bu yalanın bir çox variantı var və il ərzində nə qədər hörümçək, il ərzində nə qədər böcək, belə-belə bir-birini, yəni yalanı yalan doğan məlumatlar paylanılır. Belə bir şey haqqında demək istəyirəm ki, Cambridge və Oxford Universitetinin ortaq yayımladığı bir məqaləyə görə 3500-dən çox insan üzərində sınaqdan keçirilib və insanın belə bir şey mümkün olmadığı görülüb. 3500 deneydən heç birinin ətrafında heç bir böcək görülmüyor. Çünki bunun əsas səbəblərindən biri heyvanların böcəklə, əsasən də böcəklərin milyon illərlə əlaqəli təkamülü ilə əlaqəli bir şeydir. Çünki təbiətdə yaşamış canlılar arasında yeganə böcəklərdir ki, dinozavrlar dövründən bu dövrə qədər yaşayıb gələ bilmişdi. Buna əsas səbəbi onların xüsusi seleksiya qabiliyyəti olması idi. Seleksiya müəyyən bir mühitə, müəyyən bir zamanda doğru şəkildə adaptasiya olunmasıdır. Yəni deməyim odur ki, hörümçəklər xüsusi bədənlərində xüsusi sensorlar var. O sensorlar insandan 20-25 dəfə artıq hərəkət, görmə qabiliyyətləri var. Yəni ki, İnsan yatarkən hər 2 saatda bir tərəfinə dönmə deyilən bir refleksi var. O refleks yuxu zamanı insan hiss etməsə də belə bir şey var. Çünki insan sağ tərəfdə yatarkən sağ burnu tutulur. Həmin burun tutulduqda beynə məlumat ötürülür. Həmin məlumat zamanı beyin insanı avtomatik olaraq çevirir. Həmin çevrilmə zamanı bir tərəfdən digər tərəfə dönür. Və bu hərəkət zamanı xüsusi həssaslığı olan heyvanların Yəni, böcəklərin insana yaxınlaşması qeyri-mümkündür. İkincisi də ki, araşdırmalar əsasən hər 10 insandan 9-u ağzı açıq şəkildə yatır. Buna görə də bu da bir mifdir. Yəni, belə şeylər gördükdə şərh bölməsində onlara bildirə bilərsiniz. Təşəkkür edirəm.